Elsa-namədən sətirlər. Ürək dağıntıya məruz qalan can parçasıdır. Ah desən, gözdə yanar, oy desən, ürəkdə. O tanış simada qaynayan ruh bağıdır. Eşq pərvanəsi mələk olan Gülüstan bağı çiçəyidir. Kaş çaylara qoşulub sellər aparmaya. Şimşək nur çiləyən çaxışdır. Sevgi qəlbdə gizlənən baxışdır. Söz dəryadır. Şaxtasına düşməyən qara düzülməz. Kağızdan gizli saxlanılan sevgi uşaq kimi böyüyüb mükəmməlləşər. Ömür gecə gündüz tənidir. Təbiətdən gələn eşq payını qoru yaşa. Sevgi kefçinin ürəyində güldüyü sözdür. Gün ötüşər, o da güldüyünə yaxınlaşar. Həyat onurğadakı sonet ayətlərin çətinliklərə tələsən beyin dərkidir. Ehtiyatlı düşünsən, bütün çətinliklərin öhdəsindən gələrsən. İbadətin yoxdursa, Kəbəyə getməyindən nə fayda? İnsan var, həyatda yolçudur. İnsan var, qorçudur. Çalış, son gününə verəcəyin bir can paran qalsın. Dünya üstündə neməti bol olan bəzəkli xalıdır. Ədalətin yoxdursa, molla olub pay bölmə. Haqq sözə zəmanəti olmayanın dizinə döyməyi sonradan gəlir. Qəmdən bezdirən ayrılıq.